Yani min can yaşarlar. Bir şey min can. Bir həsrət intizar içini didib, vətən şəhidləri ana tək quzar, şəhidlər gözlərin yumduğu zaman, vətən üçün nurlu bir səbah açılar. Vətəndən ayrılmaz şəhid olanlar, hər şəhid vətənin bir zərrəsidir. Biz sevdik, sevmədik, ona nə fərqi, Tanrı dinlədiyi şəhid səsidir. Lap ölüm anında düşüb üz üstə, vətən torpağını öpər şəhidlər, qanın ovuclayıb can vətən deyib, vətən çöllərinə səfər şəhidlər. Düşmənin canını yandırıb yaxıb, şəhidlər düşmənin canını alanlar, hünərlə zülmətin içindən çıxıb, nur içində üzər şəhid olanlar. Şəhid məzarları məzar deyildir, şəhid məzarları millətə vüqar, uca zirvələrdə heykəlin qoyub, şəhidlərin haqqın verin insanlar. Şəhidlər min dəfə ölüb dirilsə, yenə də şəhidlər məqamın seçər, ana sevgisi ilə, vətən eşqi ilə şəhidlər min dəfə canından keçər. Düzüm düzüm uçar sonsuz səmada, durna qatarı tək şəhid ruhları. Şəhid üçün bir ana var, bir də vətən var, bir də öz canıdır şəhidin varı. Bundan uca məqam tanımıram mən, Tanrıdan aşağı görəsən mi var, şəhidlər haqqını almayan zaman şəhid ataları od tutub yanar. Şəhidlik məktəbin yaradan şəhid, bütün şəhidlərə vüqarla baxar. Vətəni dinini sevən şəhidin şəhidlər ağası əlini sıxar. Atalar deyiblər candan pay olmaz, şəhidlərin canı vətən payıdır. Şəhidlər dünyanın böyükləridir. Şəhid səması da şəhidlər parlaq ay, şəhid səmasının parlaq ayıdır. Şəhid məkanına kəm baxanların vətəndaşlıq adım vallah pozardım. Əlimdə olsaydı elə bir qüdrət, şəhidlər şiirini göyə yazardım. Şəhidlər şiirini göyə yazardım. Ay maşallah. Allah hamızdan razı olsun. Allah həm verimizə cəlalı hörmətinə. Hamımıza can sağlığı versin. Amin. Kərbəla şəhidləri ilə bahəm şəhidlərimizi bir məqamda yerləşdirsin. Bir məqamda uçursun onları. Sonsuz ərşdən, əladan yuxarı olan məqamdır şəhidin məqamı. Allahdan onu istəyirəm ki, elimizi, obamızı, xalqımızı, millətimizi, dövlətimizi, ordumuzu, əskər zabitlərimizi, çavuşlarımızı, gizirlərimizi Allah Teala hifz eləsin. Uca kürsülərdən danışan dillərimizi iti eləsin. Allahdan ən böyük istəyim odur ki, haqq hardadır, Allah ona kömək eləsin. Allah mütəal erməniləri və onların havadarların zəlilimiz məhil eləsin. Bizi özümüzə güvəndirsin. Öz içərimizdən Allah mütəal bizi göğərsin. Başqasına heç kəsə bizi asanlardan qərar verməsin. Hələ dünya bizə əl atsın. Ancaq Allahın köməkliyi ilə əgər hərbi, yəni cismani müharibə qutarıbsa, siyasi müharibə qutarmayırdı. Cismani müharibədə qutarmayırdı. Hər qutarmayırdı. Məsələn, adamlar var, deyib belə, nə bilim, belədir. Aya, bu qarın səndən aşağıdır, əzizim, hər şeyimiz var bizim. Valla deyirləri, imkansızlıqdır. Aya, imkansızlıqdır, bax, burada necə? Bu burada nə gəzir? Bu alma burada nə gəzir? Bu salfet də burada nə gəzir? Bu konfet burada nə gəzir? Mənə verirlər pensiyanı, mən gedim lüt ki. Nə bilim hamam tikim. Ay mənə veribdi 70 yaşım var deyir yaşa da. Bunu cavanlığında eləyirdi ha. Sonra gedir kreditə başlayır pensiyanı deyir satmır. Səni təmin eləyir, arvad da bir 300 alır, sən də bir 300 alırsan, 600 manat sənin xəstəliyin də, dərmanın də elə, yeməyi də elə, unu də elə, çayı də elə, amma yapışıb sən əl çəkdirsin. Və Allah mütəal rəhbərimizi də hər yerdə müvəffəq eləsin. Valla mən 37 gün təşdir, 44 günlük müharibədə 37 gün yatmamışam. Adam deyir, öyle, üç gün, bir gün yatmaz.
ancaq mən yatmamışam. Ha. Hamımız edəyir, yatmaq. Yox, biləyirsən nə var? Biləyirsən necədir? İndi hamı belə, məsələn, iki dənənin ökərin, döyüşdür. İki oğlum hərbiçidir, deməli. Bazad olmasın, gör nədir? Bir həftə bilməmişim, danışıyam. Deyir, yox, bizə bir, nə bilim, filandır, bəhməndir. Gördüm, atışma səsi gəlirdi, axırda telefon. Dedim, sən məni alladıysan, sən dedi, hatta da indi bildin də, biz döyüşdürük də. Yani 37 gün insan niye göre ölmeyin?